Mənzil sahibi olmaq istəyənlər üçün yenidən satışa çıxan Highland Residence-də möhtəşəm bir təklif var. Sadəcə 11.644 manat ilkin ödəniş etməklə tam təmirli, dəniz mənzərəli, 2 otaqlı studiya mənzilə sahib olmaq mümkündür. Daha ətraflı şirkət nümayəndəsindən eşidək. Highland Residence şəhərin çox əlverişli nöqtəsində Xətai rayonunda Gənclik Parkının düz yanında yerləşir və Bakı buxtasına qapanmaz mənzərəsi açılır. Kompleksin bir adımlığında yerləşən 43 hektarlıq 300 minə dək ağac əkilmiş Gənclik Parkında həm uşaqlar, həm də böyüklər üçün idman və əyləncə sahələri, atraksiyonlar, piknik məntəqələri, qaçış zolağı və velosiped yolları vardır. Mənzillərimiz tam təmirli şəkildə təhvil verilir. Təmirdə Avropa brendlərindən istifadə olunur. Onu da qeyd etmək istərdim ki, mənzillərimizin hər biri səs izolyasiyalıdır. Mənzillər arası və mənzil daxili ara kəsmə divarlara yenilənmiş səs izolyasiya sistemi tətbiq olunur. Bununla da mənzilinizdəki kənar səs-küy minimuma enəcəkdir. Dəniz mənzərəli mənzilləri çox sərfəli şərtlərlə 10% ilkin ödəniş, 20 ilə dək ipoteka krediti ilə əldə edə bilərsiniz. Ətraflı məlumat üçün Ulduz 1544.